Salam, hər vaxtınız xeyir. Dəyərli Kanal 13 internet televiziyasının izləyiciləri. Bugün biz Azərbaycan təhsilinin problemləri müzakirə edəcəyik. Mən qonaqları dərhal təqdim etmək istəyirəm. Qonaqlarımız təhsil üzrə ekspert Nabatəli Qulamoğlu və yenə də təhsil üzrə ekspert Kamran Əsədov. Və nəzərdə çatdırım ki, bu günlərdə həm də müəllimlər günüdür. Mən bu münasibətlə də kanal adından bütün ləyaqətli müəllimləri təbrik edirəm. Nabatəli bəy, ilk sualım sizə olacaq belə. Ümumiyyətlə, Azərbaycanda bugün təhsil səviyyəsi və təhsildə yaranan problemlər. Bu barədə nə deyə bilərsiniz? Ümumiyyətlə, Azərbaycanın təhsili sizi qane edirmi? Bir Azərbaycan vətəndaşı kimi, təhsil eksperti kimi işləmirəm. Azərbaycan vətəndaşı kimi, təbii ki, başqaları kimi məni də Azərbaycan təhsilinin mövcud durumu qane eləmir. Nəinki qanı eləmir, hətta qayğılandırır. Yəni, təhsil dünyada bu səviyyədə, 21-ci əsrdə təhsilin bu səviyyədə olması çox bizi qayğılandırır. Hesab edirəm ki, problemlər bir deyil, beş deyil. Amma biz əgər ciddi yanaşsaq, problemlərin həllinə onları ancaq qruplaşdırmaq olar. Qruplaşdırandan sonra onları sadalayıb qutarmaq olar. Hesab edirəm ki, Azərbaycan təhsilinin başlıca problemi monopoliyanın olmasıdır, təhsildə monopoliyanın olmasıdır. Və bu monopoliya özü də iki qismə bölünür. Var dövlət sektorunun monopoliyası, xüsusi sektor üzərində, olmayan bələdiyyə sektoru üzərində və bir də vardır, deməli, özəl sektorlar arasında, yəni bu sektorların öz arasında olan monopoliyanın mövcudluğu. Bu iki monopoliya nə qədər Azərbaycanda mövcuddursə, təhsilin inkişafından danışmaq olmaz. İndi bax, bir sıra, məsələn, adamlar kənarda müşahidə edəndə başqa səbəblər də gətirir. Hansı səbəbi axtarsan, gətirib, bax, bu monopoliya çıxacaq. Mən yeri gəlmişkən izah eləyəcəm bu özəl sektorda olan monopoliya nədir, dövlət sektorunda olan monopoliya nədir. Amma bunların hamısını da birləşdirən yeganə sistem mövcuddur. O sistem də Azərbaycan təhsilinin siyasətdən, siyasi yükdən asılılığıdır. Ən başlıca problem bunlar ibarətdir. Kamran bəy, mən onda sizə sualı belə ünvanlayardım. Azərbaycan təhsilinin səviyyəsi və eyni zamanda Azərbaycan təhsili həqiqətən mi siyasiləşib? Nəzərinizə çatdırım ki, Azərbaycan artıq bu illəri müstəqilliyinin 25-ci ilini qeyd edir. Biz dünya təcrübəsinə baxsaq, 25 ildə dünya dövlətlərinin keçdiyi xətt və Azərbaycanın vəziyyəti. Əlbəttə, bizim təhsil sahəmizdə bu illər ərzində bir çox islahatlar həyata keçirilib. Bunların hər biri təhsilin inkişafına yönəlmiş addımlardır. Biz Azərbaycan təhsilinin müstəqillik dövründəki inkişafını iki hissəyə bölə bilərik. Birinci hissə 2003-cü ilə qədər olan hissə idi, yəni qanunvericilik bazasının hazırlanması hissəsi. İkinci hissə isə 2003-cü ildən sonraki, yəni bu qanunvericilik yaradılmış bazanın tətbiqi sahəsidir. Bu illər ərzində Azərbaycan bir çox beynəlxalq təhsil konvensiyalarına qoşuldu, yeni təhsil üsulları, təlim üsullarını Azərbaycan təhsilinə gətirdi. Əlbəttə, bu yeniliklər bütün yeniliklərdə olduğu kimi öz növbəsində cəmiyyət daxilində müəyyən qədər müsbət qarşılanmadığı hallar da oldu. Əlbəttə ki, birinci Azərbaycan təhsilinin negativlərini heç kim inkar edə bilməz. Bunlar var və bunlarla qarşı da kifayət qədər ciddi şəkildə mübarizə aparılır. Bugün Azərbaycan məktəbi, Azərbaycan təhsili 15 il bundan əvvəlki ilə müqayisədə kifayət qədər irəliləyişlərə nail olub. Əlbəttə, bu orta məktəblərə müəllimlərin işə qəbulundan tutmuş direktor vəzifəsinin təyinatına qədər, orta məktəblərdə dərslik siyasətinə qədər bunların hər birində ciddi şəkildə irəliləyişlər həyata keçirilir. Nəzərinizə çatdırım ki, hal-hazırda biz daha çox təcrübəni və müqayisəni aparırıq Sovet dövrü ilə. Əlbəttə, Sovet təhsil sistemi bütün dünya ilə müqayisə oluna biləcək təhsil sistemi idi. Amma həmin sistem sosialist yönümlü təhsil sistemi idi və indi isə kapitalist münasibətləri fonunda müəllim var və təhsil var. Bu günləri Azərbaycan insanı, Azərbaycan cəmiyyəti təəssüflər olsun ki, öz təhsilinə, öz müəlliminə, öz elminə ciddi şəkildə biganə yanaşır, laqeyd yanaşır, hörmətsiz yanaşır. Yenə də deyirəm, bilirsiniz, ola bilər ki, dövlət qurumları ciddi şəkildə hər hansı bir tədbirlərin həyata keçirməsində nəzarət edə bilmirlər və yaxud da ki, zəif nəzarət olunur. Amma bu zaman cəmiyyətin müəllimə, təhsilə münasibəti həmişə yüksək səviyyədə olmalıdır. Dünyanın heç bir ölkəsində, belə deyək, İngiltərədə teacher-a, Rusiyada
öyrədənə və yaxud da Türkiyədə öyrədənə, öyrətmənə heç kim bu adı digər peşə sahələrlə məşğul olanlara vermir. Bundan başqa, dünyanın heç bir ölkəsində valideyn müəlliminə pul vermir ki, mənim uşağıma qarşı layiq edir yanaş və yaxud da ki, dünyanın heç bir ölkəsində tələbə müəllimə pul vermir ki, mənə qiymət yazma. Kamran bu, bizim cəmiyyətin... Hesab edirsiniz ki, Azərbaycanda təhsilində ciddi problemlər var və bu problemlər məhz cəmiyyətin təhsildə bicanəliyindən yaranır. Bilirsiniz, cəmiyyət, təhsildəki problemlər ciddi hesab oluna bilər, əlbəttə ki. Yenə də deyirəm, burada hansı problemlərdən söhbət gedir? Məktəb rəhbərliklərinin təhsildə düzgün yanaşmaması. Əlbəttə ki, Təhsil Nazirliyi kifayət qədər təhsil üzərində proqramlar, layihələr həyata keçirirlər. Əlbəttə, 150 nəfərə yaxın işçisi olan bir qurum 1 milyon 400 min nəfərdən ibarət olan şagirdə 300 minə yaxın müəllim ordusuna əlbəttə ki, tək başı nəzarət edə bilməz. Burada problemin həlli daha çox üzərinə düşür regional təhsil mərkəzlərinin, məktəb rəhbərlərinin ki, təəssüflər olsun ki, həmin şəxslər də daha çox Təhsil Nazirliyinə tabi olsalar belə, qeyri, belə deyək, formal qaydada icra hakimiyyətlərinin nəzarətindədirlər. Biz bu mövzuna davam edəcəyik. Mən istəyirəm burada bir sual verim. Çünki Namat Əli bəy də bəzi məqamlara toxunmalıdır. Siz dediniz ki, təhsil haqqında iki hissəyə bölmək olar və 2003-cü ildə artıq qanun bazası yekunlaşdırıldı. Ancaq səhv eləmirəm ki, 2009-cu ildə təhsil haqqında qanun qəbul olunub Milli Məclisdə. 1992-ci ildə qəbul olunmuşdur, bir də 2009-da qəbul oldu. Bu paradoksu qısa izah edin, sonra... Nəzərinizə çatdırım ki, yerə də qeyd etdiyim kimi, təhsil haqqında qanun 92-ci ildə qəbul edilmiş qanun idi və bunun təkmilləşməsinə ehtiyac var idi. Təhsil haqqında qanun elə bir qanun vericilik bazasıdır ki, bunu heç də 3 ildən, 5 ildən bir dəyişmək olmaz. Birincisi, bir müqayisə aparım. Hər hansı bir dərslik çap olunan zaman, hətta onda ciddi qüsurlar, problemlər olsa belə, 4 il ərzində onun işləməsi məcburidir. Konstitusiyamızda 95-ci ildə qəbul edilir, 2002-ci ildə bir dəyişiklik, 2009-cu ildə bir dəyişiklik və son 26 sentyabrda da yenə bir dəyişiklik oldu. Yəni, dövrün tələblərinə uyğun olaraq bu dəyişikliklər həyata keçirilməlidir. Təhsil haqqında qanunun bazası da 2003-cü ilə qədər bütün, demək olar ki, baza hazırlanmışdır. Ondan sonraki dövrdə isə artıq bunlar təkmilləşdirməyə məcbur edir. Çünki biz Avropa Şurasına üzv qəbul edildik, bundan başqa bir sıra beynəlxalq təşkilatlara üzv qəbul edildik və bizim üzərimizə düşən əsas məsələ ondan ibarətdir ki, bu qanun layihələri artıq müasir beynəlxalq standartlara cavab verməlidir. Əvvəl qəbul edilmiş qanunlar isə daha çox Sovet təhsil sisteminin əsasları ilə hazırlanmış qanunvericilik bazasıdır. Təşəkkür edirəm. Nəvət Əli bəy, belə deyək də, deməli, Kamran bəy hesab edir ki, Azərbaycan təhsilində ciddi problem var və bu problemlərin əsasında rüşvət məsələsi həll edilir və məhz valideynlər müəllimlərə rüşvət edirlər və bu da problem yaradır. Siz bu fikirdən nə qədər razısınız? Bilirsiniz. Ümumiyyətlə, belə faktlar mövcuddur, yoxsa mövcuddur? Əlbəttə, mövcuddur belə faktlar, özdə total şəkildə mövcuddur. Rüşvət istəməsinlər, onlar da verməsinlər. Elə qurmaq lazımdır ki, rüşvət istəmək mümkün olmasın. Yəni, bunlar da yenə də gəlir, söhbət söz düşür təşkilatçıların üzərində. Bax, bayaq Kamran bəy zaman da optimistdir, təhsilin inkişafından danışır. Bəli, qanunvericilik bazasında müəyyən inkişaflar vardır, müəyyən gedişatlar vardır. Amma bunun praktik əhəmiyyəti nə dərəcədədir? Deməzdim, praktik əhəmiyyəti də tam yoxdur. Müəyyən qədər vardır, insafla demək lazımdır. Amma inkişafın tempi elə tempdir ki, onu hərəkətsizliklə yalnız müqayisə eləmək olar. Elə səviyyədədir. Bax, 2009-cu ildə qəbul olunmuş təhsil haqqında qanunla siz danışırsınız. Mənim yadıma düşdü, o qanunu neçə dəfə biz müzakirə elədik. Neçə dəfə biz o qanunun maddələri üzərində mübahisələr elədik ki, bunu dəyişmək lazımdır. Dəfələrlə də həmin qanunu bu ildən o ilə saxladılar. Bu ildən o ilə, axır ki, siyasi necə deyirlər, o nadzorluq, nəzarətçilik onlara imkan vermədi o qanunun düzəsində. Hələ də mövcud qanunda məktəb direktorları təyin olunur. Bax, indi bugün məktəb direktorların yalancı olaraq güya gəlir, imtihan verir və təyin olunur. Əslində, o təyin olunma aqtına ziddir axı. Yəni, kimin qabiliyyəti var, belə çıxır ki, o qabiliyyətinə görə məktəb direktoru təyin olunmalıdır. Amma fakt ki, biz gördük, yenə də siyasi baxımlıq öz rolunu oynadı. Kamran müəllim özü də şahiddir. Neçə-neçə məktəb direktorları üçün imtihan vermiş müəllimlər yüksək intellektual qabiliyyətlərini nümayiş elətdirdilər və hamısı da, necə deyirlər, kənarda qaldılar. Niyə? Ona görə ki, təhsil siyasi yüklüdür. Açıq şəkildə hətta icra başçıları bildirdilər ki,
siz bu direktorları təyin edirsiniz, deyin görə, onlarla siz seçki yapara biləcəksinizmi? Bax, bütün bunlardan sonra məktəb direktoru üçün çalışmış, ondan sonra imtihanlara hazırlaşmış, təşkil olunmuş, bax, bu necə deyirlər, akt bir fiyaskoya uğradı, tamamilə fiyaskoya uğradı. Biz özümüz də çox ümidlər bəsləyirdik, halbuki olmadı. Bir nağıl vardı, o turpu nağılı, deyir ki, turpu çıxartması sistemdən başlayanda, əlbəttə, bu sonda axır gedir, çıxır, görür ki, turpdan baba yapışıb da. Bütün bax bu nöqsanlar ki var ha, hansından nöqsanlarını yapışsan gəlir cəmiyyətin üstünə düşür. Cəmiyyət çünki məsuldur, mən o cəhətdən Kəvran müəllimdən tam razıyam. Bu cəmiyyət özü şagirdlərə yalan danışmağını təbliğ edir. Sadə misallar deyim, abuvatir misallar. Cəmiyyət üzrə müzərdəd bir anlayışdır. Cəmiyyətində konkret kimlər nə? Bunu açarız. Kimlər nəzərdə tutur? Cəmiyyət, yəni məmurlar və o necə deyirlər, sadə insanlar, sadə vətəndaşlar. Yəni sıravi insanlar, valideynlər. Bəli, amma bax cəmiyyəti bu günə gətirməyi də gətirməkdir. O özü də mövcud quruluşun, sistemin günahıdır. Onlar ayrı məsələ düz istəyəm, sistemi deyə bilmirik, ona görə cəmiyyətə yükləyirəm mən. Yox, indi məsələ ondadır ki, cəmiyyət yaxşı olanda sistemi də dəyişir. Bu biraz siyasi məsələdir. Mən istəmirəm siyasi tərəfini keçsəm, mən istəyirəm təhsil cəhətdən izah edin. Bax, hadi bir misal deyim. Gedin dərinə görə, soruşun, deyin mənə 5-lik taxta verir. Gəlib verəcək, ölçəcəksən 4.5-dir ya da 4-dür. Deyəcəksən, bu 5-dir, bu bir tərəfini ölçəcəksən, ona vəzində 9-dur. Amma bunlar hamısı, hamımızı öyrədiblər o yalanı. Get oradan 5-in 10-a taxta al, gedib 4.5-in 9-a taxta alırıq. Başqa misallar, bir başqa şey deyim, tutaq ki, cipsdir, baxırsan, hər yerdə satılır, üstündə 20 kg yazılıb, amma 13 kg-dır çəkisi. Bax, bu yalanları heç olmasa, adi şəkildə, buna nəzarət edən bir qurum vardır da, dövlət qurumu var. Qeyri-hökumət təşkilatı var, o hökumət təşkilatı, qeyri-hökumət təşkilatında gözüm çıxıb deyə salıblar, eyib söylüyor, tanıyırsınız da. Amma hökumət buna nəzarət eləməlidir axı. Mən onun maddi tərəfini demirəm, o vətəndaşın boyunda. Artıq pul verir, vermir, o bizlik deyil. Amma bizim uşaqlarımız görür. Bütün hamısı girir seçki qutusunda səs verir. Hamı başa düşür ki, bu səs verənlər kimdir və nə üçün səs verirlər? Bu yalanı hamıya yedizdirirlər. Uşaq da yeyir bu yalanı, böyük də yeyir, müəllim də yeyir, valideyn də yeyir. Bunlar hamısı təhsil prosesində təhsil edən amillərdir. Ümumiyyətlə, mən çox sevdiyim bir sözü demək istəyirəm. Öz mahiyyəti etibarilə təhsil tərbiyə edilmək üçün. Bəzən mübahisə edirlər, deyirlər ki, yox, təhsil tərbiyə üçün deyil. Təhsil tərbiyəni sivil yolla verməkdən ötürü yaradılıbdır. Vaxt olub, heç insanların təhsili olmuyor, belə zaman olubdur. Amma onların müəyyən tərbiyəsi olub, müəyyən təlimlər, keçimlər, məsələn, praktik olaraq ovu necə yerinə yetirmək lazımdır, hansı rolu necə aparmaq lazımdır. O nöqtəyə nəzərdə deyirəm ki, əgər bizim məktəblərimizdə bax, bu seçki qutuları olmasa, ondan sonra bizim adi məişət problemlərimizdə yalanlar olmasa, təbii ki, biz məktəbdə yalan danışan müəllim necə dərs deyə bilər uşağa, o ədəbiyyatı necə mənimsədə bilər, necə öyrədə bilər ki, tutar ki, xeyir hardadır, şər hardadır. Müəllim özü xeyirlə şəri düzgün ayırt eləmir və yaxud bilir, yalan danışır ayırt eləyəndə. Şagird bunları tuturaq, görürək. Bax, problemlər əsas bundadır. Kəvran bəy, Nəvaz Əli bəy təhsilin siyasiləşməsindən söz açdı. Bir faktı mən deyim, bir neçə gün əvvəl referendum keçirildi, anayasamıza əlavə və dəyişikliklər oldu və bəzi hallar müşahidə olundu ki, məktəblərdə direktorlar və müəllimlər şagirdlərin, valideynlərin həmən seçicilərə gedib və zorla hədədizdirilməsini tələb edirlər. Hətta hədələnirdi ki, əgər valideynləri gedib hə deməsə, sizi sinifə buraxmayacaq və sizə başqa cəza mexanizmi işə düşəcək. Bu barədə siz nə qədər düzgündür bu addımlar və bu mexanizm ümumiyyətlə necə tənzimlənməlidir? Nəzərinizə çatdırım ki, bu günlər Azərbaycanda, yenə bir təkrar statistika deyim, Bakı şəhərində 40 mindən çox müəllim, ümumi Azərbaycan üzrə isə 180 min, 200 minə yaxın müəllim fəaliyyət göstərir. Bu müəllimlərin... Bir az azalıb Kəvran bəy, biz 170-ə düşübdür, azaldıblar biraz. Və hal-hazırda müəllim kimi fəaliyyət göstərənlərin 5%-i bu ada layiq deyil. Təəssüflər olsun ki, bu 5% daha çox təhsilə, elmə, məktəbə negativ hallar gətirən şəxslərdir. Müəllimlik ağ çağız kimidir.
və onun üzərinə bir nöqtə, həmin 5% təşkil edir. Təəssüflər olsun ki, cəmiyyət, ictimaiyyət həmin 5%-i bütün ağ səhifəyə yazır və bütün müəllimləri o ləkə hesab edir. Əlbəttə ki, mən bir məsələni xüsusi olaraq vurğulamaq istəyirəm. Seçkidə iştirak edən ölkə rəhbəri də, nazirlər də seçicilər. Müəllimlər isə həmin vəzifəni yerinə yetirərkən seçki komissiyasının üzvləri və yaxud da seçki komissiyasının sədrləridirlər. Onlar həmin vəzifəni yerinə yetirərkən müəllim deyillər. Müəllim auditoriyada olur, müəllim sinifdə olur. Əlbəttə, öz əxlaqi keyfiyyət baxımından cəmiyyətə bütün hallarda nümunə olmalıdır. Mən istər seçki prosesində, istərsə də digər şəxsi həyat vaxtı cəmiyyətə müsbət nümunə ola bilməyəcək şəxsləri əlbəttə ki, inkar edirəm, onların varlığının olmağını istəmirəm. İstər seçkidə olsun, istər bütün hallarda. Bilirsiniz, müəllimlik bir axlaqdır, müəllimlik bir mənəviyyətdir. Əgər siz hər hansı bir fəaliyyətinizlə onun adına ləkə gətirirsinizsə, siz bu adı layiq deyilsiniz. Bu zaman bilirsiniz, bu addımı atan şəxslər siyasi iradəsi olmayan şəxslərdir. Onlar qorxaqdılar, onlar öz vəzifələrini itirməkdən qorxurlar. Amma mən öz üzərimdən bir misal gətirim. Müəllim işlədiyim 15 ilə yaxın müddətdə heç bir müəssisə rəhbəri mənə yaxınlaşıb deməyib ki, siz bu seçki kampaniyasında mütləq şəkildə iştirak etməlisiniz. Nəinki mənə, həmçinin mənim ailə üzvlərimə, orta məktəbə gedən qohumlarıma belə heç kim təsir göstərməyib. Bu bir neçə ola bilər ki, yenə 5%-in üzərinə faizə daxil olan şəxslərdir ki, onlar özlərini kiminsə gözündə şirin, yaxşı göstərməkdən ötürü bu adatdırlar. Bilirsiniz, mən bir məsələ üzərinə gəlmək istəyirəm. Kemal, üzr istəyirəm. Burada axı siz özü də etiraf elədiniz ki, bütün seçki məsələlərdə idarəçiliyi məhz müəllimlərə tapşırılıb. Bütün idarəçilik yox. Bu dəqiqə... Yəni, üzr istəyirəm, o seçki komissiyasının üzvləri və sədrləri müəllimlərdirlər. Bax, dediyim kimi. Yəni, seçki... bunu bir müəllim qarşısında hər hansı bir tələb kimi qoyula bilərmi ki, seçkiyə normal, deməli, seçicilər gəlməlidirlər və istənilər... Mən sizə indi qanunverici bazasından gətirim. Bayaq dediyiniz 2009-cu ilə qəbul edilmiş təhsil haqqında qanunda, bundan başqa müəllimlərin etik davranış haqqında qanunvericiyi də, bundan başqa yenə digər qanunverici ilə haqqı 2011-ci ilə qəbul edilmiş ümumi təhsil məktəblərinin nümunəvi nizamnaməsində müəllimlərin vəzifəsi var, səlahiyyətləri var. Seçki məsələsi müəllimin fəaliyyətinə daxil olan məsələ deyil. Əmək məcəlləsində hər bir müəllimdən əmək müqaviləsi imzalanır və əmək məcəlləsinin tələblərinə uyğun olaraq. Əmək məcəlləsində onun yerinə yetirəcək funksiyaları da göstərilir. İctimai vəzifə kimi həm də seçki komissiyasının üzvü ola bilər müəllimlər. O da bütün müəllimlər deyil. Nəzərinizə çatdırım ki, bir də yenə statistikaya müraciət edəcəm. Ölkəyə dediyimiz kimi, Nabatəbəm dedi, 170 minə yaxın müəllim varsa, seçki kampaniyasında iştirak edən müəllimlərin sayı 3000 nəfərdən artıq deyil. Yenə də deyirəm, seçki komissiyası və seçki komissiyasının üzvləri, məntəqənin üzvləri, sədri olan şəxslərin heç də hamısı məktəb rəhbərləri, məktəb direktorları, müəllimlər deyil. Həmçinin bələdiyyə üzvləri də var, yerli icra hakimiyyəti orqanlarının üzvləri də var, həmçinin ictimaiyyətdə fəal olan şəxslər də var. Yəni demək olmaz ki, seçki kampaniyasının 100% hamısını müəllimlər təşkil edir. Mən müəllim olaraq seçki kampaniyasının strukturunda iştirak edən şəxslərin sayını Azərbaycan üzrə araşdırdım və ümumi say 3000 nəfərdən çoxunu təşkil etmədi. Bu da 170 minin fonunda kifayət qədər aşağı bir nəticədir. Mən digər məsələni üzərinə gətirmək istəyirəm və əlbəttə ki, seçki qanun pozuntularını biz video görüntülərini də izlədik və hətta Mərkəzi Seçki Komissiyası da bundan bağlı öz qərarını verdi ki, həmin məntəqələrdə nəticələr ləğv olunacaq. Bilirsiniz, burada bir məsələ var. Ola bilər ki, seçkidə müəyyən hüquq qanun pozuntuları olsun. Cəmiyyətin həmin insanlara münasibəti dəyişməlidir. Mən bir məsələni yenə xüsusi olaraq vurğulamaq istəyirəm. Bu məsələdə Nabata müəllimlə kiçik bir fikir ayrılığımız oldu. Bilirsiniz, mən təkrar yenə də deyirəm. Müəllim o şəxsdir ki, bütün səhhətini, sağlamlığını bir şam kimi millətinin yolunda əridir. Bu günləri peşə bayramını qeyd edən başqa bir sahə yoxdur ki, həmin peşə bayramı günü o sahəni tənqid etsinlər, o sahəyə əl uzatsınlar, o sahəni aşağılasınlar. Təəssüflər olsun ki, bütün ömrünü, həyatını Azərbaycan insanına həsr etmiş insanın peşə bayramı günü neqativ hallarına xatırladır. Mən sizə bir misal gətirmək istəyirəm. Mən sizdən telefonunuzu istəsəm, siz onu mənə etibar etməzsiniz. Amma insanımız siz belə övladınızı tanımadığınız müəllimlərə etibar edirsiniz. Baxın, müəllim adı budur. Yəni, biz tanımadığımız yüzlərlə insana öz
ömrümüzü, gələcəyimizi etibar edirik. Amma hər hansı bir maddi neymətimizi kiməsə bir saatlik etibar edə bilmərik. Bax, müəllim adı budur. Təəssüflər olsun ki, müəllim adını doğrultmayan şəxslər var. Yenə də bayaqki məsələnin üzərinə gətirmək istəyirəm ki, cəmiyyətin kapitalist münasibətləri olsa belə, müəllimin əmək haqqı, onun aylıq təbii ki, ildən ilə artır və bununla bağlı danışacaq. Müəllimlərə güzəştlər var, müəllimlərə dövlət tərəfindən müəyyən güzəştlər və dotasiyalar var. Bu daha çox regionlarda özünü göstərir və müəllimin əmək haqqı ildən ilə artırılır və bu günləri müəllimlər var ki, mən statistikanı demək istəyirəm, 30 Bakı şəhəri üzrə 37% müəllimlər 1000 manatdan yuxarı əmək haqqı alırlar. 21% 700 manatdan çox əmək haqqı alırlar. Və yenə də bunu zəhmət demək istəyirəm. Bilirsiniz, cəmiyyət dəyişir, amma müəllimlərə münasibət dəyişməməlidir. Bu günlər dünyanın ən yüksək inkişaf etmiş ölkələrindən biri və mən ilk üçlükdə hesab edirəm Yaponiyanı. Yaponiya hələ də imperatoru saxlayıb. Yəni özünə dəyər olaraq. Amma demir ki, biz də bilirsiniz, müəllimə bir dəyər olaraq saxlamalıyıq. Ola bilər ki, insanın münasibətlər, maddi keyfiyyətlər, maddi tələblər daha yüksək səviyyəyə qalxıb. Amma müəllim adına toxunmaq olmaz. Müəllimi onun hər hansı bir əməlinə görə qiymətləndirmək olmaz. Kəmal bəy, fikirlərinizə çox sağ olun, təşəkkür edirəm fikirlərinizi bir ölçdüyünüzə görə. Amma burada bir məsələni mən xahiş edirəm, qısa münasibət bildirin, sonra müəllimlərin maaşı ilə bağlı növbəti müəllimə sual verəcək və siz də o barədə münasibətinizi bildirəcəksiniz. Deməli, biz həm də eyni zamanda şahid olduq ki, seçicilərin hələ keçirilməsinə bir neçə müddət qalmış, bizim hörmətli müəllimlərimizdən, yəqin ki, onu hörmətli dırnaq arası demək lazımdır, yəqin ki, siz də bundan razılaşarsınız ki, öz kitabında seçicilərin nəticələrini yazır və bunu kimlərəsi hədd edir. Bax, bu belə halların qarşısı alınmağı üçün Azərbaycan cəmiyyətində və yaxud da dövlət siyasətini, təhsillə bağlı siyasətini həyata keçirən qurumda belə bir nəzarət varmı ki, belə neqativ halların qarşısı alınsın və biz sizin dediyiniz kimi də müəllimin həqiqi adı qorunub saxlansın? Əlbəttə ki, mən Bakı Dövlət Universitetinin hüquq fakültəsində həmin müəllimin dərsini gördüm. Seçkidən bir neçə, iki gün sonra kitab çap olmuşdu və seçkinin nəticələri... Amma 20-sində kitabı kiməsə hədiyyə edərək paylaşıb və sosial şəbəkələrdə bu var. Nəzərinizə çatdırım, bayaqları yenə də dedim. Əlbəttə ki, Azərbaycanda bildiyiniz kimi Milli Heydər Əliyevin rəhbərliyi dövründə 98-ci ildə senzur ləğv olundu. Və bu günləri kiçik bir maddi imkanı olan və əlində müəyyən vəsaitləri toplayan şəxslər istənilən nəşriyyata müraciət edib, dərslik çap edə bilərlər. Və bu heç də dövlətin mövqeyi deyil. Bayaq qeyd etdiyim kimi, zəif insanlar var, siyasi zəif insanlar var. Onlar vəzifəyə və yaxud da bu və ya digər məsələləri əldə etməkdən ötürü məttahlığa, yaltalığa yol verirlər. Bu bütün cəmiyyətlərdə var. Bu qarşısını almaqdan söhbət edir. Onu təşvir edirlər axı, mükafatlandırırlar axı belə işinə görə. Nəzərinizə çatdırım ki, əlbəttə mükafatlandırma mexanizmində biraz qeyri-şəffaflıq, qeyri-təhsillər var. Bunun qarşısını alan elmi şuralar var, amma təəssüflər olsun ki, həmin dərsliyi mən araşdırdım, elmi şuranın qərarı ilə nəşr olunmayıb, müəllifin şəxsi təşəbbüsü ilə nəşr olunub. Bundan başqa, yenə də deyirəm, Azərbaycan Respublikasının konstitusiyası və konstitusiya dəyişikliklər yalnız konstitusiya məhkəməsinin yekun qərarından sonra qüvvəyə minir və ondan sonra yalnız vətəndaşlar tərəfindən istifadə oluna bilər. Bugünə qədər də hal-hazırda qəbul edilmiş konstitusiya qüvvədədir. Üzr istəyirəm, Kamal bəy, bu məsələyə hər hansı bir rəsmi dövlət qurumu, nazirliyi olsun və yaxud da həmin müəllimin işlədiyi universitet təhsil ocağı olsun, rəsmi münasibət bildirməyib. Xeyr, yenə də qeyd etdiyim kimi. Və bu məsələni tənqid eləməyib hələ ki, biz onu görmürük. Xeyr, bilirsiniz, yenə də baxın, mən sizə bir söz deyim, bayaq qeyd etdiyim kimi. İstənilən vətəndaş Azərbaycan qanunlarına uyğun şəkildə kitablar, dərsliklər, vəsaitlər, jurnallar, qəzet buraxa bilər. Dövlətçilik əleyhinə olmaq. Bu, şəxsi təşəbbüsləndir. Həmin dərslik, həmin vəsait universitetin məhsulu deyil və universitet adından istifadə oluna bilməz. Bu məsələ münasibət çəkisi. Bilirsin nədir? Əgər o adamın kimliyi axtarılsa, Sübhan kim oldusa, familiyasını bilmirəm, kimliyi axtarılsa, çıxacaq ki, Həsən Ağanın qohumudur. Biləcək ki, hakimiyyətdə yüksək vəzifəli kimisə ya qohumudur, ya necə deyərlər, necə deyək, ruslar demişlər, kumilismat. Axır ki, müəyyən bir aidiyyəti çatır. Hər hansı adam onu yaza bilməz. Mən adamlar tanıram, o qədər yüksək qabiliyyəti vardır, amma onlara imkan vermirlər. Sifarişlə yazılmış yazıdır, mən şəxsi fikrimi deyirəm, elə hesab edirəm ki, sifarişlə yazılıb və bir müjdədir. Müjdədir, ona görə onu da yuxarıçılar təqdir edirlər. Onu, nə üçün? Çünki əgər ona cəza versələr, ikinci adam belə çıxmaz axı meydana. Məsələ burasındadır. Bax, bayaq Kamran müəllim
yüksək deməli mənəviyyatdan danışdı. Həqiqətən də. Mən sual əsasında çalışaq, danışaq. Növbəti sualı belə vurmaq. Ümumiyyətlə Azərbaycanda təhsil sistemində dərsliklərin hazırlanması hansı mexanizmləndir və ümumiyyətlə bu dərsliklərdə çox ciddi səhvlərlə biz rastlaşırıq. Orada texniki səhvlərdən bu artıq ayrı mövzudur. Bilirsiniz deyim də necədir. Söhbət dərsliklərdən düşmüşsə, yaxşı deyirəm, bir sual qısa cavab verirəm. Dərsliklə bağlı ümumiyyətlə, dəfələrlə müzakirə olunubdur və mən onu qabaqcadan deyim ki, Azərbaycanda deməli, dərslik hazırlamaq üçün klassik məktəb mövcud deyil hələ, yəni yetişməyib uzun müddət. Bir ikisi gərək bundan ötürü bir illər olsun və eyni zamanda bu illər ərzində müxtəlif insanlara imkanlar yaratsınlar ki, hər kəs dərslik hazırlamaq üçün öz qabiliyyətini göstərsin. Məsələn, bax, Kamran müəllim, dərslik hazırla bilər, yaxud qardaşı vardı Arif Əsədov dərslik hazır. Bizim Sovet dövründə təhsilimiz gələ, bax, belə adamlara, qol qanad verəsən bir neçə variativ, onunsa alternativ dərsliklər hazırlansın. Yavaş-yavaş bu məktəb bazası genişlənsin. Ondan sonra demək olar ki, bəli, dərslik hazırlamaq üçün klassik məktəb mövcudur və hətta mən istərdim ki, ümumiyyətlə belə bir ya kiçik fakültəmi, ya bir belə bir məktəbini açılsın, dərslik hazırlamaq üçün insanları yetişdirsinlər. Təbii ki, bizim mövcud dərsliklərimizdə problemlər çoxdur. Amma mən məsələn, şəxsən tanıyıram, Azərbaycan dili dərsliyi üzrə bugün bir qrup vardı, Azərbaycan dili və ədəbiyyatı qrupu vardı. Rafiq İsmailov alternativ dərsliyi hazırlayıb və həmin dərsliyi verib qrupun sərəncamına. Buyurun, oxuyun dərsliyi. Ondan sonra tənqid dərzi deyil, çox ciddi orada tartışmalar gedir. Bax, o həqiqət də burada meydana çıxır. Mən hesab edirəm ki, o dərslik hazırlansa, tənqidlər əsasında hazırlandıqdan sonra yaxşı dərslik hazırlanır. Amma indiyə kimi belə olmuyor, bax. İndiyə kimi nəşriyyat, sonra bir dənə doktor Lauk və nazirik. Bu üç bucaq korrupsiya şəkildə düzəldiblər bir müddət olub, ondan sonra dəyişib başqa şəkildə olubdu. Yəni, o həqiqət meydana çıxmıyır. Siz dediniz, müstəqil şəkildə hazırlanan dərsliklər bu gün Azərbaycan təhsilində tədris olunacaqmı? Yoxsa olunurmu? Belə fakt var? Yoxdur, hələ ki, yoxdur tədris olunan. Amma mən deyirəm ki, gərək bunlar çox olsun ki, müxtəliflər müxtəlif olsun ki, bax, bu müxtəliflik əsasında da klassik məktəb yaransın. Klassik məktəb nədir? Klassik məktəb odur ki, dərsliyin hazırlanması bütün parametrlərdən öyrənir və həmin parametrlərdən öyrənildikdən sonra artıq dərslik o necə bişmiş şəkildə meydana çıxır. Hə, çox sağ olun. Kamran bəy, siz necə düşünürsünüz? Azərbaycanda dərsliklərlə bağlı məsələ nə yerdədir və bu barədə hansı problemlər var? Deməli, nəzərə çatdırım ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin göstərişi ilə 2004-cü ildən etibarən orta məktəblərdə oxuyan şagirdlərə dərsliklər pulsuz olaraq verilməyə başlayır. İndi gəlin baxaq, pulsuz verilən dərsliklərin içərisində nələr var. Bildiyiniz kimi, Azərbaycan artıq yeni təlim üsuluna və qiymətləndirmə strategiyasına daxil olub, qoşulub və tətbiqə başlayıb. Bu kurikulum sistemində. Bu günləri hal-hazırda orta məktəb dərslikləri yeni standartlarla, yəni kurikulum standartlarına yazılmağa başlayır. Bayaq Nəbatan müəllim deyir, dərsliklərin yazılmasında hər hansı bir qanunvericilik bazası yoxdur. Mən nəzərinizə çatdırım ki, kurikulum tələbləri var və standartlar var. Bütün dərsliklər o standartlar əsasında yazılmalıdır. Mən elə demədim, amma mən baza demədim. Klassik məktəb ayrı anlayışlıdır. Mən onun üzərinə gətirdim. Qanunvericilik bazası ayrı anlayışlıdır. Bu günləri o da yazılan dərsliklərdə əlbəttə neqativ hallar var. Bu neqativ halları heç kim inkar etmir. Burada söhbət gedir ki, dərsliklər hansı standartlara cavab verir? Birisi, dünya təcrübəsində dərsliyin yazılması ilə bağlı 3 sualın cavabı tapılmalıdır. Bu dərslik necə yazılır, nə üçün yazılır və bundan hansı nəticəni gözləyirik? Təəssüflər olsun ki, əlbəttə, bir çox bizim orta məktəblərdə istifadə olunan və müəyyən qruplaşmış müəlliflər tərəfindən yazılan dərsliklər, demək olar ki, bu sualların heç birinə cavab tapmaq olmur. Onlar əvvəl də müəlliflər idilər, onların müəyyən, belə deyək ki, belə deyək, imkanları var və hər dəfə onların dərslikləri
tenderin qalibi olur. Əlbəttə ki, buna qarşı hal-hazırda ciddi mübarizə gedir. Artıq dərsliklərin qiymətləndirməsi üzrə Təhsil Nazirliyində komissiya yaradılıb. Həmin komissiyada kimliyindən asılı olmayaraq yazılmış bütün dərsliklər anonim olaraq ekspertlər tərəfindən, çox geniş ekspert qruplu tərəfindən qiymətləndirilir və müsbət qiymət almayan dərsliklər istehsalata şagirdlərin önünə buraxılmır. Amma deyə bilmərik ki, heç də ekspertlər tərəfindən müsbət qiymətlənən dərsliklər bütün kurikulum tələblərinə cavab verir. Xeyr. Çünki Azərbaycanda kurikulum hal-hazırda geniş şəkildə istifadə olunmayıb, yəni hər kəs bunu mənimsəmir. Bu bütün məktəblərdə keçirilib bu sistemə. Kurikulum Azərbaycan üzrə hal-hazırda oxuyan şagirdlər bu illəri 9-cu sinifdə keçiblər və indiyənə qədər 1-ci sinifdən 9-cu sinifə qədər istifadə olunan dərsliklər kurikulum tələbləri əsasında və kurikulum standartları əsasında yazılıb və bu dərsliklər kifayət qədər yeni informasiyalarla, əlavə bilgilərlə doludur və bu da cəmiyyət tərəfindən düzgün, doğru qəbul edilmir. Bilirsiniz, bu yenilikdir. Yenilik heç bir vaxt cəmiyyət tərəfindən müsbət qəbul edilmir. Və mən hesab edirəm ki, əlbəttə illər üzrə bu dərslik siyasəti təkmilləşdiriləcək. Daha peşəkar müəlliflər, dünya təhsil strategiyasından anlayışı olan şəxslər cəlb edəcək. Bilirsiniz, mən də razıyam. Bu günləri Azərbaycan dərsliyi, orta məktəblərdə keçirilən dərsliklə, ali məktəblərdə keçirilən dərslik arasında heç bir fərq yoxdur. İnformasiya yükünə və ağırlıq dərəcəsinə görə orta məktəb dərslikləri kifayət qədər ciddi şəkildə ağırdılar. Şagirdlərin yaş psixologiyasına uyğun deyil. Əlbəttə, neqativ halları qeyd etmək lazımdır, çünki bu işin inkişafına səbəb olacaq. Bundan başqa təəssüflər olsun ki, dərsliklərlə bağlı psixoloqlar işləmirlər. Yəni, bilirsiniz, hər bir dərslik yazılan zaman həm də psixoloq müraciət olmalıdır ki, oradakı informasiya həmin yaş kateqoriyasına mənsub olan insanlara uyğundur, yoxsa uyğun deyil. Bundan başqa milli dəyərlər, milli mentalitet də dərsliklərdə öz əksini tapmalıdır. Dərsliklərdə xüsusi olaraq vurğulanmalı məsələlərdən biri şəxsiyyət məsələsidir. Bilirsiniz, dərslik şəxsiyyət yetişdirməlidir və insanlar, şagirdlər dərslikdə kimlərəsə oxşamalıdırlar. Bugün bizim insanımız, bugün bizim övladlarımız kimi oxşamaq istəyirlər? Daha çox serial qəhrəmanlarını oxşamaq istəyirlər. Hər hansı bir kinolarda, filmlərdə izlədikləri müsbət obrazlı qəhrəmanları oxşamaq istəyirlər. Amma onlar dərslikdə bizlərin onlara təqdim edəcəyimiz Azərbaycan hökmdarlarına, Azərbaycan sərkərdələrinə oxşamalıdırlar. Bu da kurikulum standartlarıdır. Deməli, dərsliklərdə çox neqativ hallardan biri, mən misal kimi dediyim ki, birinci sinif dərsliyində bizim həmişə eyib bildiyimiz və böylərin yanında demədiyimiz bir iki bizimki bunun ardı var. Belə bir faktlar var ki, bu dərsliklərə salınır. Bu məqsədli şəkildə salınır, yoxsa buna ekspertlər fikir vermirlər. Bu və eyni zamanda sualımı biraz da inkişaf elətdirim. Ümumiyyətlə, bu təhsil siyasəti ilə məşğul olan şəxslər və xüsusən Təhsil Nazirliyi dərsliklərlə bağlı hər hansı bir tənqidi fikirləri qəbul edirlərmi? Və bu hansı formada olmalıdır sizə? Nəzərinizə çatdırım ki, kurikulum standartlarından biri də ondan ibarət ki, gündəlik həyatda işlənilən ifadələr də dərsliklərdə istifadə oluna bilər. Şagirdlər bundan müqayisə üçün, yəni yenə də deyirəm, bu mütləq deyil ki, belə danışmalısınız. Bu müqayisəli mətnlərdir. Nəzərinizə çatdırım ki, Azərbaycan Respublikasının Təhsil Nazirliyi dərslik məsələsinə qarışa bilməz. Dərsliklər, yəni sifarişçidir. Təhsil Nazirliyi müəyyən siniflər üzrə, bu və ya digər fənlər üzrə dərslikləri sifariş verir. Dərslikləri yazan nəşriyyatdır. Təhsil Nazirliyinin isə qiymətləndirmə şurası var, ekspertlər qrupu. Və nəşriyyatlardan daxil olmuş dərsliklər Təhsil Nazirliyinə tabi olan ekspertlər tərəfindən qiymətləndirilir. Ən yüksək bal almış dərslik istehsalata buraxılır. Ona belə deyim ki, bu ən yüksək bal alıb və buraxılıb. Nəzərinizə çatdırım ki, bundan sonra təkcə bundan iş bitmir. Həm də Təhsil Nazirliyi həmin dərslikləri pilot olaraq qəbul etdiyi təhsil müəssisələrinə göndərir, ictimaiyyəti müzakirəsinə buraxır. Bundan bağlı Təhsil Nazirliyinin elektron ünvanı var dərsliklərlə bağlı və hər kəs dərsliklərlə bağlı irad təkliflərini ora daxil edirlər. Müəlliflər və rəy vermiş şəxslər də həmin rəylərə baxırlar, təkliflərə baxırlar və növbəti nəşrlərdə bunlar düzəldilir. Təhsil Nazirliyi dərsliklərlə bağlı bütün irad və təklifləri həmişə artıq açıqdır. Bu təkcə dərsliklərlə bağlı deyil, təhsilin inkişafı ilə bağlı. İstənilən fikirə açıqdır və bundan bağlı ictimaiyyətə dəfələrlə müraciət edir ki, təkliflərinizi bizə çatdırın və biz onları araşdıraq. Əgər həqiqətən də uyğundursa, onlar növbəti illərdə mütləq şəkildə tətbiq edilir. Təşəkkür edirəm. Mən ona əlavə edeyim, biz də əlavə edeyim, sonra sualınızı verəsiniz. Bilirsiniz, deməli, dərslikləri monitorinqi dövlət başçısı tərəfindən tələbə qəbulu dövlət komissiyasına həvalə olunmuşdu və mən onların monitorinqində dəfələrlə iştirak eləmişəm. Çox, çox ciddi monitorinq edirdi. Biraz da qərəz vardı, belə şeylər vardı, mövcuddur. Təhsil Nazirliyi
bu iradların bir qismini qəbul edirdi, bir qismini qəbul eləmirdi. Mübahisəli məsələlər də vardı və bu lap belə didişmə də olsa adi həyatdır, mənə elə gəlir ki, bu normal haldır. Amma bu kurikulumdan bağlı iki dərsliklər vardı. Vaxtımız azdır, xahiş edirəm. Yekunlaşdırıram. Məni ən çox narahat edən nədir? Bax, birincisi dərsliyini asırsan Heydər Əliyevin şəkli. Olmasın Heydər Əliyev, olsun Əmirfəz Elçibəyin şəkli, olsun Ayaz Mütəllibovun şəkli. Axı, bu birinci sinif şagirdi hələ ağla qara rəngi yaxşı ayırd eləyə bilmir. Bir əvvəl qoy bu dünya görüşü genişlənsin, qoy bir bilsin kim kimdir, onun araşdırsın, görsün ki, Heydər Əliyevin xidmətləri nədir dünyada, Azərbaycanda nədir bunun xidmətləri. Ondan sonra özü özlüyündə sevsin. Bax, bu kurikulumun mahiyyətinə ziddir, başa düşürsün. İlk vərəqdə, necə deyirlər, təlqin eləmək. Əgər belə təlqin edirsənsə, sən şagirdin tənqidi təfəkkürünü necə inkişaf elətdirə bilərsən? Ona görə kurikulum bir fiksiyaya çevrilir. Başa düşürsünüz, o nöqtəyindir. Namazəli bəy, mən belə növbəti sualı müəllimlərin sosial problemləri ilə və sosial vəziyyəti ilə yəni, o istiqamətdə vermək istəyirəm. Azərbaycan müəlliminin maaşı, onun sosial problemlərinin həll etməsi üçün kifayətdirmi? Mən çox kiçik bir nümunə gətirim. Məsələn, qərb ölkələrində insanları işə götürəndə ilk növbədə soruşurlar ki, sənin aldığın məbacım nə qədər? O tutar ki, deyir, 20 min dollar alırım, deyirlər ki, yox, düşünürlər ki, sənin ağlın lazımı səviyyədə deyil. Sən nə qədər alırsan? Deyir, mən 100 min qazanırım. Fikirləşirdir, hə, yəqin bu adamın ağlı normaldır, yerindədir. Yəni, əmək haqqı sivil ölkələrdə insanların ağlını müəyyən eləyən bir ölçü bahididir. İndi gətirin həmin düsturu Azərbaycan müəllimi üçün qoyun. Azərbaycan müəllimi orta hesabla 300-350 manat pul alır. Əgər o düsturu qoysaq, indi görün Azərbaycan müəllimin ağlını mən çox üzr istəyirəm. Nə deyə bilərik? Nə yaza bilərik? Deyərik ki, bunun ağlı hansı səviyyədədir? Və bu sosial, necə deyərlər, çatışmazlıq da yenə hamısı onunla bağlıdır ki, Azərbaycan müəlliminə ümumiyyətlə pul vermək istəmirlər. Onu sadəcə olaraq işlətmək istəyirlər. İstəyirlər ki, öz sifarişlərin yerinə yetirsinlər. Eyni zamanda, bax, bayaq Kamran müəllim dedi statistikanın, mən orta məktəbdə işləyən adamım, Kamran müəllim ali məktəb müəllimidir. Orada orta məktəbdə çox işləmişəm və bilirəm ki, Azərbaycanda mövcud durumu nəzərə alsaq, müəllimlərin 5% yox, mən deyərdim 50%-dən daha, bəlkə də 70% öz işinin öhdəsində gələ bilməyən adamlardır. Bax, bu adamlar da işdən xaric eləmirlər. Nə üçün xaric eləmirlər? Onlara lazımdır, qara işlər görmək üçün lazımdır. Bəlamız bundadır. Başa düşürsünüz. Şimdi tamamlayacaq növbəti sualda. Kəmal bəy, siz müqayisə üçün Azərbaycan müəlliminin aldığı maaşı inkişaf eləmiş ölkələrdə və yaxud ümumiyyətlə dünya ölkələrində müqayisə necədir? Aşağıda, yuxarıda? Başa düşdüm. Nəzərinizə çatdırım ki, Azərbaycanda müəllimlərin əmək haqqı 2005-ci ilin yanvar ayında Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamı ilə 2 dəfə artırılmışdır. Bu günləri... Yox, üzr istəyirəm, bu 2 dəfə artırılmış deyəndə nə qədər idi, nə qədər oldu? Çünki bu biraz şey olur... Çox ciddi statistik manipulyasiya var, o sözlə... Orada dəqiq, cəmiyyət, ictimaiyyət bunu başa düşmür çox var. 2 dəfə deyiləndə elə bilir ki, məsəl üçün 100 manatlı oldu, 200 manat. Və hətta bunun baza maaş dövrü var və baza maaş dövrünə dəyilə bilərmi, bilərmi? Və artım deyiləndə o nəzərdə tutulurmu? Bunlar bax. 2015-ci ilin yanvar ayına qədər müəllimlərin bir dərs stavkası 12 saat idi. Cənab Prezidentin müvafiq qərarından sonra bu stavka 18 saatə qaldırıldı. Əgər 12 saat dərs deyən müəllim alırdısa 180 manat, hal-hazırda bir stavka dərs deyən müəllim 315 manat birinci dəfə, hətta birinci il müəllimliyə keçən şəxs 18 saat dərs deyərsə 315 manat manat minimum əmək haqqı alır. Bura, yenə də deyirəm, təsir göstərən müəyyən məsələlər var. Müəllimin elmi dərəcəsi, müəllimin bu və ya digər tətiflərə alması, bundan başqa müəllimin stajı da təsir göstərir. Bu günləri diaqnostik qiymətləndirmədən keçmiş müəllimlərin 37% 1000 manatdan çox əmək haqqı alırlar. Bu diaqnostik qiymətləndirmə məhz olaraq aiddir, Kəbrəm bəy. Yox, onu izləyəcəm. Diaqnostik qiymətləndirmə səhvlənirəmsə ancaq Bakı ərazisindədir. Bakı aid deyil, hal-hazırda Azərbaycanın 60%-ə qədər hamısında keçirilib.
Yalnız Azərbaycanın qərb bölgəsi və Naxçıvan Muxtar Respublikası qalıb ki, ölkə büdcəsindən 2017-ci ildə kifayət qədər vəsait ayrılıb bunun keçirilməsinə bağlı. Bir məsələyə xüsus olaraq vurğulamaq istəyirəm ki, müəllimlər təkcə Bakı şəhərində dediyimiz kateqoriya üzrə əmək haqqı alırlar. Regionlarda işləyən müəllimlər isə rayon mərkəzindən uzaqdan yerləşdiyinə görə dövlət tərəfindən əmək haqqına əlavə olaraq 100 manat kompensasiya alırlar. Vaxtımız azdır. Biz müqayisəni aparaq. Bilirsiniz, biz qonşu dövlətlərlə müqayisədə Azərbaycan müəllimi Gürcüstan, Ermənistanla müqayisədə Azərbaycan müəllimi öz əmək, belə deyək, orta əmək haqqına bərabər əmək haqqı alır. Amma dünyadan təcrübəsindən danışsaq, biz niyə inkişaf etmiş ölkələri müqayisə edirik? Məsələn, Amerikada müəllim 5-6 min dollar əmək haqqı alır və yaxud da İsveçdə alır 15 min dollar. Aylıq alırlar. Amma onların həyat səviyyəsində də o xərclər uyğundur. Biz müqayisə etsək Asiya ölkələrlə, məsələn, mən sizə deyim Türkmənistan, Qazaxıstan, Özbəkistan, Monqolistan kimi ölkələrlə müqayisə etsək, Rusiya, Ukrayna kimi ölkələrlə müqayisə etsək, eyni ilə də Azərbaycanla əmək haqqı arasında o qədər də böyük fərq yoxdur. Yəni, çox sağ olun, təşəkkür edirəm. Nəvəzər bəy, Azərbaycan təhsilində müəllimlər günü qeyd olunur bu günlərdə və müəyyən pul yığma kampaniyası başlayır. Vaxtımız çox azdır, bu məsələyə xahiş edirəm qısa müddət, qısa cavab verin. Bilirsiniz, belə deyək də, müəllim nə qədər pul yığa bilər ki, tutaq ki, bir neçə bayram, 10 bayram olsun da il ərzində, belə deyək, hər bayramda uşaqlardan yığdı. Bunu mən hesablamışam, yazıq müəllimin yığdığı olsun 500-600 manat. Bu pulları da hamı paylayır, direktora paylayır, direktora öz növbəsində, özündən yuxarılara paylayır. İndi bax, özüm-özümə sual verirəm, ay yazıq müəllim, sən bundan ötürü bu qədər damlaq yiyirsən, bu qədər söhüş, qarğış, nifrin, bu puldan ötürü eləyərsən mi bunu? Əgər soruşmaq lazımdır, o müəllimi yedizdirmək lazımdır. Sadəcə bu müəllimə pul vermək lazımdır ki, bu öz mənəviyyatını yedib ondan ötürü əlini açmasın da uşaqlara. Məsələ bunu, bu kampaniya vardı, bugün də vardı, olubdu da və davam edəcək, gələcəkdə də davam edəcək. Nə qədər ki, təhsil islahatı aparılmayıb, yəni Azərbaycanda təhsil islahatı o deməkdir ki, Azərbaycan təhsilini tam azad eləyəsən, Azərbaycan təhsilini verəsən onu bazaranların ixtiyarına, onda təbii ki, təhsil verənlə təhsil alan arasında əlaqə birbaşa olacaq və üçüncü şəxsən, nə məktəb direktoruna, nə zavodsa ehtiyac olmayacaq. Bax, o kollektivin, necə deyərlər, bir bazar mexanizmi rol oynayacaq. Bilik ver, təhsil deyir. Çox sağ olun, təşəkkür edirəm. Kamran bəy, son, bu məsələ sizin qısa münasibətiniz. Bu mexanizm necə tənzimlənməlidir? Və qeyd edirəm ki, belə faktlar var ki, məktəb xüsusi günlərdə pul verməyən şagirdlər, valideynlər pul verməyən şagirdlər müəllim tərəfindən müəyyən formada sıxışdırılır, dərs soruşdurulur və s. Mən bir daha Beynəlxalq Müəllimlər Günü münasibətilə şərəfli, ləyaqətli bütün müəllimləri təbrik edirəm. Nəzərinizə çatdırım ki, Azərbaycan Respublikasının Təhsil Nazirliyi də istər Müəllimlər Günü münasibətilə, istərsə bütün tədris il ərzində valideynləri, şagirdləri, müəllimlərə, məktəb rəhbərliyinə qarşı, məktəb rəhbərlərinə hər hansı bir pul və yaxud da digər güzəştlərin verilməsinə qarşı çıxıb və bununla bağlı Təhsil Nazirliyinin qanun xəttinə zəng eləmələrini təklif ediblər. Bilirsiniz, heç bir halda heç kim, heç bir şagird müəllimə pul verilməsinə məcbur edilə bilməz. Bu bir gündür. Bu müəllim bir valideyndir, hətta valideynə bərabər tuta biləcək bir varlıqdır. Biz ona onun əziyyəti qarşılığında bir təşəkkür etməliyik. Bu təşəkkür heç də pul olmur. Pul deyil. Müəllimə bir şeir yaza bilərsiniz, müəllimə bir açıqcaya verə bilərsiniz, müəllimə gül dəstələrə verə bilərsiniz. Yazılır, pul almağa ilə bağlı şeiri yazılır müəllimə. Pul yığmağa ilə bağlı. Yenə də deyirəm, bir məsələni mən xüsusi son olaraq deyim, bilirsiniz, biz böyümüşük hansı bir şeirlərlə ki, ey hörmətli müəllim, hər könüldə yerim var, hər kənddə, hər kəsəkdə sənin meyvələrin var. Və mən hesab edirəm ki, belə müəllimlərimiz var və mən müəllim işlədiyim müddət ərzində heç bir vaxt imkan verməmişəm ki, şagirdlərimin mənə hər hansı bir formada maddi təşəkkür olsun. Amma bəzən müəllimliyimlə, deyim ki, utanmışam, yox, həmişə fəxr etmişəm. Və açığı deyim, heç bir vaxt mən də və mənim ailəmdə olan müəllimlər də imkan verməyiblər ki, bizim adımıza hər hansı bir müəllim adına uyğun olmayan bir məsələ hallandırsın. Təşəkkür edirəm, çox sağ olun, vaxtımız sona çatır. Əziz izləyicilər, biz bu günləri sizin tribuna verilişində Azərbaycan təhsil problemlərinə işıq salmağa çalışdıq. Burada vaxtımız başa çatdı, təşəkkür edirik.